Əziz dostlar, artıq ikinci dəfədir ki, təşkil olunan sizlərə öz bilik bacarıqlarınızı və qabiliyyətinizi göstərməyə şərait yaradan yüksəliş müsabiqəsi cəmiyyətimizə bir çox istedadlı idarəçiləri tanıtdı. Ölkəmizin bütün tarixi dövrlərində yüksək savadın, idarəçilik bacarığının, geniş dünya görüşünün hər sahədə olan inkişafda nə qədər önəmli olduğunu şahid olmuşuq. Bugün Azərbaycan öz tarixinin ən şanlı və məsuliyyətli dövrünü yaşayır. Həm ümumi sosial, iqtisadi və mədəni inkişaf, həm də işğaldan azad olmuş ərazilərə şanlı qayıdış, ölkə rəhbərliyi Cənab Prezident tərəfindən müəyyən olunmuş ən ali məqsədlərdəndir. Bu proseslərdə xüsusi idarə etmə bacarığı ilə seçilən insanlara böyük önəm verilir. Mən hər birinizi özünüzə güvənməyə və artıq öz potensialını təsdiqləmiş yüksəliş müsabiqəsinə qatılmağa çağırıram. Yüksəliş sizinlə başlamışdır, yüksəliş sizinlə də davam edir.